əhvalları əladır. Bir dəqiqə hal-hazırda bizim döyüşçü yoldaşlarımız qabaqdadırlar. Biz də döyüşmüşük. Mən evdəkilərə, öz ailəmə və döyüşçü yoldaşım ailələrimə deyirəm ki, heç nədən narahat olmasınlar. Hər şey yaxşıdır. Bizim ordumuzu gören Ermeni dağları hamısı kaçır. Yani her şeylerin turluyup texnikalarını, toplarını, silahlarını turluyup kaçırlar. Heç ses, yani Azerbaycan ordusunun gücünü gördüler ki, Azerbaycan ordusu neye kadir olduğunu.